Кроме высокой явки и четкой организации работы на избирательных участках, мы обратили внимание на такой энтузиазм избирателей, который проявлялся и в беседах с наблюдателями. Мы старались, находясь на избирательных участках, обязательно обменяться мнениями с местными наблюдателями, которых было много, с избирателями. И все с энтузиазмом говорили о тех изменениях, которые произошли в Азербайджанской республике, и о том, что они с душой и сердцем активно участвуют в избирательном процессе. Daha bir müşahidəm ondan ibarətdir ki, insanların üzlərindəki o həvəs, entuziazm məni fərəhləndirmişdir. Mən seçki məntəqələrinə gələn insanlarla söhbətlər aparırdım. Eyni zamanda Azərbaycanın yerli müşahidəçiləri ilə danışıqlara girirdim, söhbətlər edirdim və onların hər birini fərəhləndirən Azərbaycan Respublikasında baş verən pozitiv dəyişikliklər olmuşdur. Мы констатируем конкурентность, альтернативность состоявшихся выборов. Почему? Потому что все семь кандидатов, которые участвовали в президентской гонке, достойные люди, с одним, с двумя высшими образованиями, с большим опытом работы в государственных, правительственных, общественных структурах. И что еще примечательно, конечно, что с опытом прежнего участия уже неоднократного в некоторых случаях участия в президентской гонке. Так что это были люди не с улицы, не случайные, это были опытные политики. И поэтому сегодня, конечно, собственно, и вчера мы об этом говорили, что конкурентность и альтернативность выборов, в чем нередко упрекают, организаторов выборов на постсоветском пространстве, присутствовала налицо. Növbəti qeyd edəcəyim amil həyata keçirilmiş seçkilərin rəqabətə davamlı və alternativ bir şəkildə keçirilməsindən ibarətdir. Belə ki, seçkilərdə iştirak edən hər bir 7 namizədin namizədliyi yüksək səviyyədə təmsil edilməklə həyata keçirilmişdir. Namizədlər daha əvvəllər prezident seçkilərində iştirak etmiş insanlar, çox səriştəli dövlət xadimləri onların arasında da var idi. Yəni, adi insanlar, yəni küçədən olan adi insanlar əlbəttə ki, prezidentliyə öz namizədliyini verməmişdir və bu əlbəttə ki, post-sovet məkanında keçirilən seçkilər arasında, Azərbaycanda keçirilən bu seçkilərin həm rəqabətə davamlılığı, həm də alternativliyi əlbəttə ki, təqdirə layiqdir.